Salam uşaqlar, salamlayıram hər birinizə. Bu gün biz sizinlə Qızıl göyüncələr əsərini işləyəcəyik. Qızıl göyüncələr əsəri haqqında biz oxuduq, onun kənarındakı suallara cavablandırdıq. İndi isə biz keçəcəyik məzmun üzrə iş. Yəqin ki, bu videonu gözləyirsiniz. Başlayaq məzmun üzrə iş işləyən. İlk öncə sizdən xahiş edəcəm ki, videonu bəyənməyi, yaddan çıxarmayın, kanala abunə olmayanlar kanala mütləq abunə olun. Zəhmətə dəyər vermək üçün videolarımızı paylaşmağı yaddan çıxartmayın. Başlayaq məzmun üzrə iş. Birinci suala bizdə verir ki, partda yoldaşlarınızla birlikdə hekayənin ilk 3 parçasında müəyyən hesab etdiyiniz epizoddakı başlıca fikirləri qısaca qeyd edin, qısaca epizodları bizə rəqəmləyəcək birinci və ikinci epizod kimi bu şəkildə qeyd eləyəcək. E, parçanın deyə əsərin deyə ilk 3 parçasında. İlk 3 parçasında dediyi üçün biz də baş hissələrdən təbii ki götürəcək. Birinci hissədə nəyə götürə bilərik? Gəlin qaidəğın əsərəm əsən özlərində işləyəyin və bu hissələri oxuyub, birinci hissəni oxuyub bura qədər. Burda nə nəticə çıxarda bilərik? Burda hansı epizodu qeyd eləyə bilərik? Təbii ki, ıı, burdan Qeyd eləyə bilərik ki, Süreyyan ata-anasının olmaması. Baxın, bu hissədə daha açıq aydın verilir ki, oğlu qazanclarınca gedir və geri qayitmır və Süreyyə anasını da hələ süddən ayrılmamış, deməli itirmişdir. Baxın, bu hissəni biz ə, öz sözlərimizlə nəticə bir nəticəyə gəlib deyə bilərik ki, birinci epizod kimi Süreyyanın ata-anasının olmaması. Bunu birinci epizoda yaza bilərik bax gətirib bunu yazırıq bu hissiyə. Bunu yazırıq baxın bu hissiyə ikəm. Sürəyənin ata anasının olmaması bu 1-ci epizod kimi və deyir həmin o fikirdə ki, başalcı həmin bu epizoddakı başalcı fikirlər nədir? Başalcı fikir odur ki, Süreyənin ata-anasının olmaması, ə, deməli Firuz babaya bir yük olur, Firuz kişiyə bir yük olur, Firuz baba çox ağır günlər keçirdir və Süreyə özü də əgər ata-anası olsaydı tamamilə başqa cür olardı. Ə, yəni şikäst olmazdı, çünki anadan şikəst doğulmur. Anadan gəlmə şikəst doğmur Surəyyə Surəyyə o zirzəminin soyuğunda şikəst olur. Və burdakı başlıca fikirləri qısa şəkildə belə qeyd edə bilərik ki, əgər Surəyyə ata-anası olsaydı, Surəyyə istərsə Surəyyə, istərsə də firuz kişi bu qədər ağır, deməli, vəziyyətlərə düşməzdilər, bu qədər çətinliklərlə üzləşməzdilər. Bu şəkildə bunu başlıca fikirlərdə qeyd edirik. İkinci epizod kimi nəyə verə bilərik? İkinci epizod kimi verə bilərik Firuz babanın çaresizliyinə. Firuz babanın çaresizliyini biz harda gördük? virus baba e, deməli e, dayanır e, dolu anbarlar qarşısında çaresiz qalır gözləyir ki, kimsə onu çağırsın ki, gəlin yük aparın. Baxın, orada biz onu görürük, o çaresiz qalır. Çürək pulu gətirə bilmir. O, o, o dövrlərdə onun çaresizliyi verilir. Ona görə də burdan qeyd eləyəcək. 2-ci epizoddakı ə, Firuz babanın çaresizliyini götürəcək və onlardakı başlınca fikri necə götürə bilərik? Başlınca fikir, ə, yəni Firuz baba ə, bütün günü anbarlar qarşısında gözləyir və ə, bir parça çörək pulu qazana bilmədiyi üçün Surəyanın qarşısında təbii ki, xəyalət çəkir, utanır. Çünki ə, soyuqdan dona-dona Surəyə yatır amma titriyə titriyə yatır amma ocaq qalamağa onların odunları belə olmur bundan təbii ki firuz kişi utanır buları qeyd eləyə bilərik və kim istəsə epizodları çoxalda da bilər. Çoxalda bilər epizodları istədiyi qədər, yəni 3, 4, 5-ci 5, 5 şəkildə epizodlar yaza bilər. Bizə ancaq baxın bu hissəyə qədər verir ki, 3-ə qədər ilk 3 hissədə olan hissələri qeyd eləyək. Sonra burada 3-cü epizod kimi baxın, buranı da verə bilərsiz ki, Firuz babanın deməli

yaşı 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 onu yaşına görə deyil də o ağır bir yükün altına girir. Firuz babanın ağır bir yük altına girməsi, bunu qeyd edə bilərsiniz. Baxın bu hissədə verilir ki, Firuz babanın ağır bir yükün altına girməsi, e, yəni məcazi mənada gedir bu ağır bir yükün altına girməsi ki, o, o həqiqətən də bir ağır yükü öz üzərinə götürməyəvə cəhətdən, amma həqiqi cəhətdən də o, o dalında da o ağır yükləri tez-tez daşımağa -tez çalışır və bədənim bura gücü çatmır, müqaviməti çatmır. Bədən buna təsir göstərə bilmir və gücü çatmır bədənin və nə edir? Təbii ki, ayaqları sürüşür, yıxılır. Ona görə də baxın bu hissəni də 3-cü epizod kimi sizin üçün verirəm. Qeyd eləyə bilərsiniz ki, Firuz babanın deməli ağır yük altına girməsi epizodunun və ordakı başlıca fikir odur ki, nəticə etibarı ilə də Firuz nın deməli bədəninin gücü çatmır və Firuz baba elə bu yük altında da yıxılaraq öz həyatını itirir. Başlıca fikirdə bura bu şəkildə qeyd edə bilərsiniz. Gəlin keçək ikinci suala. İkinci sualda nə deyilir? Qoca Firuz və Süreyə haqqındaki ilkin təsüratınızı qeyd edin. Ədiyə e, Əliyəyin, e, e, Firuz, Firuz Baba necə idi? Firuz Baba haqqında təəssüratlarımız necədir? E, baxın, bu hissədən yəcəyəcəm. Firuz e, Baba haqqında və Surəyi haqqında. Firuz Baba təbii ki, belə qeyd eləyə bilər ki, mənim fikrimə görə çox dözümlü idi. E, yaşı kəçsə də işləməyə məcbur olan biri idi. Ə, təbii ki, o yaşının ağır yüklərinin altına girir. Həyatın çətin sınaqlarına sinə gələn, ə, yaşına nə, belə nə, deməli, ə, yaşına görə belə nə, yaraşmayan, ağır gələn yüklərin altına girən bir babadır. Surəyyanın yeganə ümidi olduğunu özü çox yaxşı bilir ki, o Surəyyanın yeganə bir ümididir. Ə, dözümlüdür və həyatla mübarizə aparmağa çalışır. Bu haqqında Firus babanın təsüratları olan hissəsində qeyd eləyə bilərik. Sonra Surəyə haqqında olan təsüratlarımıza nə qeyd eləyə bilərik? Surəyə deyə bilərik ki, dözümlüdür, əzimlidir, baxmayaraq ki, o şikäst idi, həyatla barışmağa çalışır, babasına daima kömək olmağa çalışır və babasına kömək olmağını harda görürü o? Ə, keçəndəki dükanın qarşısından keçəndəki babasına deyir ki, baba deyir, səngek alağ, səngek dükanının qarşısında dayanaq və ə, o babası ə, o gün pul qazanmadığına görə onlar səngek dükanının qarşısında dayanır və səngə gəlir, bir neçə dənə səngə gəlir. Bu da onun təbii ki, deməli babasına kömək olmalığını göstərir və babasına yardımsevərliyin nümunə göstərə bilərik ki, o babasına yardımsevərlik göstərir və bunun nümunə göstərə bilərik. Düz ümrlüdür, əzimlidir, şikəstd olmasına baxmayaraq həyatla barışmağa çalışır. Bu hissələrdə təbii ki, sürəyə ilə olan təsnuratımıza qeyd edəcəyik. Gəlin 3-cü hissiyə baxaq. 3-cü suala baxaq. Deyir 3-cü parçaya aid suallar tərtib edin. Gəlin keçəyin 3-cü hissiyə görə 3-cü hissədə bizə nə verir ki, oradan bizdən suallar istəyir. 3-cü hissə buradadır. Burada hansıdır? Bir il solğun, qüssəli payızdan sonra şiddətliliklərlə soyuq bir qış gəldi. Deyə bilərik ki, hadisələr Baxın, bura belə bir sual qoya bilərik. Birinci sualımız ki, hadisələr hansı fəsildə baş veribdi? Təbii ki, görürsüz, soyuq bir qış gəldi deyir. Qış fəslində baş veribdi. Sonra deməli, onlar necə yaşayırdılar? Onlar necə yaşayırdılar? İkinci bir sual kimi belə verə bilərik ki, qoca deməli, Firuz və Süreyya necə yaşayırdılar? Evləri isti idimi? Bax, bu şəkildə bir sual verə bilərik. Ə sonra eee onlar belə bir sual verə bilərik. 3-cü sual ki, eee Qoca Firuz və Süreyə hər gün mi işə gedirdilər? Hər gün işə gedirdilər. Onlar, ə, yəni sürəy, yəni onlar işə necə gedirdilər? Sürəy yanı baba aparıb qoyurdu kərxananın qabağına, özü də sonra çıxıb gedirdi işə. Yəni ə, bu şəkildə sual verə bilərik. Bir gün deyir yarıq yar, ə, yar qaranlıq və biləklərlə aşağı əyməyə başladı. Üzmüşdük ki, birdən onunmuş. Deməli, babanı bax burada 4-cü sual verə bilərik ki, babanın bu qədər çətin işin altına girməyə vaadar eliyən nə idi? Və bu qədər çətin bir ağır işin altına girməyə vaadar eliyən nə idi? Baba niyə təsiz işləməyə çalışırdı? Cavabı odur ki, yəni baba deməli, gecə odumsuz qaldıqları üçün, odumsuz qaldıqları üçün, üçün e, fikirləşirdi ki, bu gün mütləq odun pulunu qazanmalıdır ki, Süreyya soyuqdan üşüməsin e, və niyyət istəz işləyirdi, çünki çox pul qazanmaq istəyirdi ki, heç olmasa bir odunun pulunu yığıb çatdıra bilsin, oduna pul yığa bilsin. Ona görə və sonra bu pilekanyanlar da babanın başına nə gəldi və bu burada babanın başına nə gəldi? E, yəni bu sualları verə bilərik. Babanın başına nə gəlir? O dik biləkənləri o qədər yuxarı aşağı düşdü ki, başı fırlandı və ayaqları büküldü. Və daş kimi anbarın boşluğuna yuvarlandı və yuvarlanır, nə olur? Heç kəsi çağırmağa da macal tapır, imkanı olmur çağırsın və həm on tərəfə qaçsa da və görürlər ki, artıq iş işdən keçib. Yəni bu nə deməkdir? İş işdən keçib, ə, iş işdən keçmişdir. Nə deməkdir? Yəni artıq virus baba ə, dünyasını dəyişmişdir. Bu kimi 5 dənə sual hazırladıq. 5 sual verə bilərsiniz. Hətta buradan istəsəz sualları çoxalda da bilərsiniz. Əm, sonra keçirik növbəti sualımıza. Növbəti sualımız 4-cü sualda, 4-cü sualda deyir ki, 3-cü parçanın əvvəlində solğun, qüsstəli payız, şiddətli külək, soyuq bir qış qırıq lampa, rütubətli zirsəmi, buxarı yanmırdı odun yoxdu ifadələrinə diqqət yetirin. Onlar sizdə hansı təsirat yaratdı? Baxın, buxarı yanmırdı. Nə demək idi buxarı yanmırdı? Yəni o qaz sobaları olur damın başından ki, o qaz sobasının durbası çıxır və o, o ordan, yəni o buxarı ordan qazın ə, belə ki, dalğalı, dalğalı-dalğalı görürsüz, o qazın buxarı ki, çıxır. O deyir ki, yəni o qaz buxarı yanmırdı. O soba yanmırdı, onu demək istir. Odun yox idi. Rütubətli bir zirzəmi idi. Zirzəmi nədir? Padvalı da artıq evlərin zirzəmisi, padvalı rütubətli olur ora. Rütubətli idi. Rütubətli, yəni sulu idi, nəmişlik idi. Qırıq lampa, soyuq bir qış, şiddətli külək, solğun gözsəli payız nə deməkdir bunlar bizdə hansı təsirat yaradır təbii ki onların yaşam tərzini biz gözümüzün qabağında canlandırırıq ki bir evdə bir zəmidə rütubətli bir zəmidə odun yoxdur deməli istilik yoxdur qaz yanmır odun peci yanmır və sınıq bir lampada oturublar xəstəlik içərisində Onlar yəni bu şəkildə, bu tərzdə yaşayırdılar. İnsanlıqdan artıq demək olar ki, uzaqlaşmış bir şəkildə yaşayırdılar. Amma onların yenə ümidi, ümüdsüz insanlar olmurlardı. Yenə səhərə bir ümidlə, ümidlə baxırlardı. Bu şəkildə, yəni burada qazandığımız təəssürat nədir? Qazandığımız təəssürat odur ki, onların yaşam tərzləri olduqca çətin olubdur. Olduqca çətin bir yaşam tərzində yaşayıblar daha sonra kiçik təsəvvür eləyin də odun yoxdur, evin içi soyuqdur, sınıq bir lampada, qarnınız ac, rütubətli, yer suyu, ayağınız yorgan döşəyiniz nəmişlik, sulu necə təsəvvür edirsiniz o yaşam tərzini? Çox acınacaqlı bir yaşam tərzidir sonra 5-ci suala baxaraq kiçik qruplarda birləşib tərtib etdikləriniz etdikləriniz də daxil olmaqla bütün sualların cavabı ilə bağlı fikir mübadiləsi aparın. Təbii ki, bunu sinifdə sizinlə müəllimə yaradacaq, sizinlə bir fikir mübadiləsi yaradacaq. Kimdən isə Firuz babaya qarşı, kimdən isə Süreyyəyə qarşı olan fikirləri alacaq. Onların yaşam tərzinə aid olan fikirləri sizdən alacaq. Babanın deməli bu hanbalı kimi işləyib bucür ağır yükün altına girməsinə haqq qazandırırsız, qazandırmırsız. Babanın gedib odun pulu qazanmaq üçün o dərəcədə sürətlə işləməyinə haqq qazandırırsız, qazandırmırsız. Sonra Süreyyanın kərxhanada işləməsi, Süreyyanın şikəst olmasına görə babanın aparıb onu kərxhanada qoyub işlətməsinə haqq verirsiniz, vermirsiniz kimi suallar qoyacaq müəllimə və bu suallar ətrafında siz öz fikirlərinizi söyləyəcəksiniz və sinifdə bir müzakirə yaranacaq. E, bu şəkildə. Mənə elə gəlir ki bu suallara cavablandırmaq sizə çox çətin olmayacaq. Çünki biz əsəri e, daimi təhlil eləyə, eləyə gedirik. Mən əsəri sizinlə o dərəcədə işləyirəm ki, siz artıq o əsər haqqında bütün məlumatları nöqtə nöqtə, vergül vergül əzbərləyirsiniz. Ona görə də Ən əli gəlir ki, bu sualları cavablandırmaq sizin üçün çətin olmayacaq. Bu arada kanalımıza abunə olmağı yaddan çıxarmayın. Mütləq kanalımıza abunə olun ki, gələn videolarımızdan daima xəbərdar olasınız. Sonra keçirik 6-cı suala. Çıxardığınız nəticələri təqdimatlar əsasında müzakirə eləyin. Nə nəticə çıxardırıq burdan? Çıxardırıq ki, onlar çox acınacaqdı. Bir vəziyyətdə yaşayırdılar. Yenə də burada ıı, təqdimatlar eləyəcəksiniz, ıı, fikir mübadiləsi aparacaqsınız, yəni həmin suallar əsasında, təqdimatlar əsasında müzakirələr edəcəksiniz. Müzakirə nə idərkən məsələn, necə müzakirə eləyə bilərik? Məsələn, sizdən soruşsa ki, bu əsər haqqında nə deyə bilərsiniz? Müəllim belə bir sualla sinifə müraciət etsə, necə bu sualı cavablandıra bilərik? Təbii ki, cavab verə bilərik ki, müəllif hekayədə dərin ümumiləşdirmə aparmışdı. Baxın, dərin bir ümumiləşdirmə aparmışdı. Rus babanın onun nevəsi Süreyyanın timsalında cəmiyyətdəki qeyribərabərliyi, haqsızlığı, insanların həyatına gətirdiyi çətinlikləri yığcam bədii lövhələrlə açıb göstərmişdir. Yəni həyatda olan o haqsızlığı bizə göstərir. Bilirsiniz ki biri, deməli, daha yaxşı yaşayır, biri istədiyini yeyir, yemədiyini məsələn istəmir, yemir o şəkildə yaşayır. Digəri isə yemək üçün çörək qırıntısına belə möhtacdır. Biri e, yəni odunu, peci, istiliyi, böyük evi, yorğanı, döşəyi e, super yaşayışda da bir yaşayır amma digəri isə çox çətinliklərlə yaşayır. Bunların bu bu qeyri-bərabərlik, bu, qeyri bu haqsızlıq müəllif e, deməli Süreyya və Firuz babanın timsalında göstərməyə çalışır. Onların timsalında cəmiyyətdə olan qeyri-bərabərlik ki, biri bu şəkildə yaşayır, yaxşı yaşayır, biri pis yaşayır, biri tox e, yatır, biri ac yatır. Biri isti yorgan döşəyə yatır, biri soyuq yorgan döşəyə yatır. Biri 2 gün, 3 gün, həftənin 2-3 gününü istirahət eləyir, biri isə ümumiyyətlə istirahət etməyə bir saat belə vaxtı olmur. Biri yüngül işlə işləyir, digəri isə ağır işlər altına girişir. Yəni bu məcburiyyətləri göstərir ki, haqsızlıqları göstərməyə çalışır. Ona görə də deyəndə bu suala məsəl müəllif də müəllim sual versək ki, həyat bu hekayə haqqında fikirləriniz nədir? Hekayə haqqında hansı qənaətə geldiniz? Bu qənaətə gəldim ki, müəllif hekayədə dərin ümumiləşdirmə aparmış. Firuz babanın və onun timsalında nəvəsi Surəyanın, nəvəsi Surəyanın timsalında deməli, cəmiyyətdəki qeyri-bərabərliyi, haqsızlığı, insanların həyatı gətirdiyi çətinlikləri yığcam, bədii lüfələrlə açıq göstərmişdir. Niyə bədii? Çünki əsər ə, bədii şəkildə yazılıb, nəsrlə yazılıb, hekayədir və bədii lüfələrlə açıq bizə göstərmişdir. Bunları qeyd edəcəksiniz. Keçirik 7-ci suala. Dir mövzulardan birini seçib şifahi təqdimat hazırlayın. Qoca Firuzun taliyi, mən də hansı düşüncələr yaratdım? Bu haqqda danışaq deyə bilərik. Ki, belə bir deyə bilərik ki, təqdimatın başlaya bilərik ki, mən deyim siz yenə yəni, qısa şəkildə yenə onları qeydlərinizi aparın, yenə də mənim dediyim fikirləri öz sözlərinizlə, öz cümlələrinizlə deməli yazmağa çalışın. Təqdimatı belə verə bilər ki, Qoza Firuzun taleyi məndə hansı düşüncələri yaratdı? Qoza Firuzun taleyi ümumiyyətlə çox acınacaqlı idi. Onlar baba-nevə ağır zəhmət hesabına bir qarın çörəyi güclə qazanan demək olar ki, yazıqlar idilər. Həqiqətən də onlar yazıqlar idilər. Cəmiyyətdəki haqsızlıq, ədalətsizlik onları nəyin edir? Əziz Onlar insan kimi ömür yaşamırlar. Həyatları çox acınacaqlıdır. Firuz baba qoca olsa da bir qarıncürək pulu, odun pulu qazanmağa məhkumdur, amma ümidi olmur. Nəyə ümidi olmur? Çünki qazancı balaca ailənin ən adi ehtiyaclarını ödəməyə belə çatmır. Süreyə, dünyaya şikəst gəlmir. Qonuz yerzəminin nəmişliyi şikəst edir. O qədər çətin yaşayırlar ki, Firuz baba öz nəvəsini hətta şikəst, eee, oğlmasına baxmayaraq onu karxanağa işləməyə göndərir. Ə, bu şəkildə, bu şəkildə deməli təqdimat verə bilərəm Firuz baba haqqındakı. Pirus babanın həyatı həqiqətən acınacaqlı və mənim dediyim bu fikirləri, bu təqdimatı təbii ki özünüz öz sözlərinizlə e, deməli daha da genişləndirə bilərsiniz, daha da geniş bir şəkildə yaza bilərsiniz. E, deməli bu təqdimatda, bu təqdimatda öz fikirlərinizə mütləq, mütləq yer ayırın çünki ə, bunlar mənim sizə verdiyim fikirlərdir və öz fikirlərinizə geniş bir şəkildə yer ayırın. Hekayəni yenə deyirəm, verilən təqdimatı böyüdə bilərsiniz. Sonra bizə sual verir ki, hekayənin sonluğunu necə görmək istərdim? Hekayənin sonluğunu təbii ki, elə görmək istərdim ki, ə, görmək istəyərdim ki, heç olmasın Firuzun valideynlərindən biri sağ olu idi ə çılmasa anası sağolla idi. Anası əgər sağ olsaydı, ə, təbii ki, ə, deməli o Surəyanın o vəziyyətdə donub ölməsinə, ölmsin görməzdik. İstəməzdik Surəya sonda ölsün. Ə, Firuz babamın da ölmsin istəməzdik. Amma ə, ümumiyyətlə valideynlərindən birinin heç olmasa ayaqda olması nə Firuz babamın ölümünə, nə də Surəyanın ölümünə səbəb ola bilərdi. Onlardan biri ayaqda olsadı, biri Surəya onun yanında olsaydı təbii ki ə, istərdim ki valideynlərindən biri sağ olsun və Surəyyə həyatda yaşasın. Surəyyənin belə göncəy ikən həqiqətən bu həyatdan köçüb getməsini istəməzdim. Surəyyənin yaşamasını və bu çətin həyatla mübarizə aparıb və Süreyanın ayaq üstə durmasını, gözəl bir xalça toxuyan kimi yetişməsini görmək istərdim. Bu şəkildə görmək istərdim. Süreyanın ölümünü əsərin sonunda görmək istəməzdim ümumi əsərləri oxuyarkən də o, o sonluqla onu bitirmək istəmir insan. Heç sürəyin öləcəyini belə düşünmürük əsərləri oxuduqca. Amma sonda görürük ki, sürəyə də deməli əsərin sonunda ölür. Mən bundan, bundan öncəki videoda sizə demişdim. Ə, deməli Mircəlalın ə, bahar ə, deməli hekayəsi var ki, Bir Gəncə manifest əsərlərindən orada da bahar bu şəkildə ə, deməli soyuqdan donur, ölür. Onun da soyuqdan donub ölməsi çox acınacaqlı görünür, yəni çox acınacaqlı idi. Orda da təbii ki baharın uşağı idi. Yəni bu cür soyuqdan donub küçədə qalması heç kəs ona yer vermir, qovurlar onu evdən və o gedir çöldə donur. İnşallah ki bu hekayəni keçəndə daha ətraflı biləcəksiniz və bir xatırlatma etmək istəyirəm sizə ki, bundan öncəki videonu izleyenlər yəqin ki, orada eşidiblər. Mən səfərən olubdu, bir səfər gedibdi orda demişəm qeyd etmişəm ki, Mirzə e, İbrahimovun əsəridir. Bahar özüm qulaq asanda sonra e, diqqətlə e, gördüm ki, Mirzə İbrahimovun əsəri kimi vermişəm orada. Çox-çox e, üzr istəyirəm. Əsər Pahar hekayəsi, deməli, Birgəncə manifestindən Mir Cəlalın əsəridir. Mir Cəlala məxsus bir əsərdir. Kanalımıza abunə olmağı yaddan çıxarmayın. Videonu bəyənən ki, növbəti videolardan xəbərdar olasınız. Gəlin baxaq, evdə iş, evdə işdə nə veribdir? Hekayənin ardını oxuyaq, mətn kənarı suallara cavab hazırlayım. Təbii ki, bunu sizin üçün oxumuşam öncəki videoda və mətn kənarı sualları cavablandırmışıq. Tanış olmayan sözlərin mənasını aydınlaştıram. Diğeri burada tanış olmayan sözlerden biri. sengek gek idi ki. Sen gek. Sen sözü ki. Ben de bunu size dedim ki. Farslardan alınma sözdü. Ve yastığı uzun balaca çörek demeydim. Cöreye demeye de macal tapmamış dedi burada. Macal yani imkan tapmamış. Bu sözü demeye imkanı olmadı. Macalı olmadı. Bu menada gelir. Mühtaç bilirsiniz ki kiminse kimesen e, mühtaçtı. Yani onun o, verdiği yardıma bu insanın ihtiyacı var. O ona mühtaçtı. E, bu şekilde... karxana sözü sonra sizə dedim ki, karxana öncəki videoda bunu da qeyd etmişəm sizə karxana sözü. Fabrik, zavod mənalarından istifadə olunur. Anbar deməli, anbardakı bir çox, yəni bütün deməli yüklərin gətlib toplandığı bir yerdir ki, orada anbar adlanır. Bu şəkildə dirzəmi də ki, binanın altında olan podval bir istədir. Podval hissə ki, ora zəlzəmə olur. Zəlzəmlər demək olar ki, daima nəmişlik, e, su içərisində olur. Keçirik növbəti məzmun üzrə iş 2-yə. Məzmun üzrə iş 2-də nə deyir bizdə? Deyir ki, evdə oxuduğunuz parçaları nəzərdən keçirin, mətn kənarı sualların cavablarını parta yoldaşlarınızla müzakirə edin. E, oxuduq parçaları oxumusuz, mətn kənarı suallar da sizin üçün ilk öncəki videoda tam şəkildə cavablandırmışam və müzakirə etmək üçün də yuxarıda 6-cı sualda sizə dedim ki, 6-cı sualda dedim ki, yəni müzakirə etmək üçün təbii ki hər tərəfli o suallar ətrafında işləmişik. Bunlar sizin üçün çox çətin olmayacaq. O müəllimimiz verdiyi suallardan asıldı ki, o sualları siz hər tərəfli cavablandıra biləcəksiniz. Çünki bu əsərləri biz əm, eyni şeylərin, eyni fikirləri mən dönə-dönə sizin üçün təkrarlayıram ki, artıq bunlar sizin beyninizdə otursun. Deyir, iki epizod seçin. Təbii ki, iki epizod kimi seçəcək. E, epizodlarda iki obraz kimi e, Firuz e, deməli Babeylan, e, Süreyyanı seçəcək. Qoca Firuzdan Süreyyanı seçəcək. Epizoddakı təbii ki, onların e, deməli iştirakı olan səhnələrdən olacaq. Süreyyanın davranışı babasına münasibəti ilə bağlı səciyyəvi hesab etdiklərinizdə yoxcam qeyd edəndir. İki epizod seçəndir. Yəni e, bizim birinci seçdiyimiz E, epizod. Deməli, nə ola bilər burada? ə birinci epizod seçə bilər ki, Firuz babanın karxana qabağında gözləməsi. Birinciyə bəbəra qoya bilər ki, birinci epizod kimi Firuz babanın karxana qabağında gözləməsi. Bu obraz haqqında deməli məlumat verək ki, Firuz baba nəvətinə çox bağlı bir idi. Süreyyanın şikäst olduğu üçün bel nə alıb aparırdı. O çürək pulunu qazanmaq üçün deməli qazanmaq üçün ağır yüklərin altına girirdi və çürək pulu qazana bilmədiyi günlərdə də Surəyya öz qazancını xərcliyirdi və bu da deməli Firuz baba da bir utanç hissiyyatı yaradırdı. Firuz baba bundan təbii ki xərlə cialət çəkirdi. O bura haqqında belə bir məlumat verə bilərik. Daha sonra isə daha sonra isə ikinci bir qoya bilərik ki, Surəyyanın zərcəmdə soyuqdan dona-dona deməli ə oturmasa baxın bu bu hissəyə qeyd eləyə bilərik ki, sürəyənin zirzəmidə soyuqdan dona-dona oturması və sürəyənin ayaqlarında bu nəmişlik şikəst edir. Sürəyəyəni dünyaya şikəst gəlməyib də. Ə, ayaqlarını da bu babunun da bu hissiyə qeyd edirik, sürəyin haqqında məlumat veririk ki, sürəyin ayaqlarını da bu deməli zirdəminin nəmişliyi şikəst edir. Sürəyə babasının çaresiz olduğunu çox gözəl bilir, amma onu bu həyatda tutan yeganə dayağı babasıdır. Bilir ki, onu babasından başqa, yəni kimsəsi yoxdur. Sürəyin yeganə ümidi də babasıdır. Sonda onun küsməyə haqqı vardı mı babasından? Ə, təbii ki, vardı, amma Süreyə heç vaxt ağlına gətirmir ki, babasının başına bəlkə də bir iş gəlib, babası ona görə gəlib çıxa bilməyib. Bunu da, yəni yadda saxlamaq lazımdır ki, Süreyə onu bilmir. Onlar baba, nəvə bir-birlərindən xəbərsiz bu dünyadan köçüllər həqiqətən də çox ağrınacaqlı bir vəziyyət olur. Sonra isə keçirik növbəti sualımıza. Növbəti sualda bizə deyir: "Bilik və bacarıqları tətbiq edin. Əsərdəki hadisələrin ardıcıllığını cədvəldə əks etdirin." deyir. Qoca Firuz çörək pulu üçün iş gözləyir, düzdür? Bunu qeyd eləyirik. Daha sonra nə edir? Qoca Firuz gəlir, karxana qabağında gözləyir, karxana qabağında gözləyir daha sonra nə baş verir? Karxana qabağında gözləyir. Daha sonra Surəyya Səngək dükanının qarşısında dayanır. Babası ilə Səng babası Səngək dükanının qarşısında dayanır və onlar bir neçə səngək alırlar. Bunu qeyd eləyərək daha sonra qeyd eləyə bilərik ki Surəyya E, işdədi yəkarxana da hər kəs mahnı oxuyur. Süreyə mahnı oxumazdı. Çünki onun nə səsi vardı, nə də bir mahnısı vardı. Daha sonra oxuya bilərik ki, yaza bilərik də alacan. Qoca Firuz e, deməli. Qoca Firuzun zirzəmisi çox rütubətli idi. Onlar rütubətli bir yerdə yatırdılar. E, Süreyə e, bu rütubətli yerdə donurdu, düzdür? Qoca Firuzun soyuq deməli zirzəmsin və çörək pulu qazanmaq üçün, odun pulu qazanmaq üçün, çörək yox, odun pulu qazanmaq üçün deməli Firuzun testin o pilekanlarla qalxıb düşməsi, daha sonra Firuz babanın deməli o pilekanlardan yıxılıb həyatını itirməsi, uşaqların sürəyəni karxananın qarşısına çıxartması, qızların karxananın qarşısına çıxardılar Süleymanım. Süleymanın babasının gəlməməsi, Süleymanın babasından küsməsi, daxilən küsüb inciyir və Süleymanın karxana qabağında donması, onun nəqqaşın ə, gəlib, ö, deməli nəqqaş səhrəsə qoca nəqqaş gəlir, onu orada görür və həkim çağırırlar, həkim çağırmaları və Süreyanın artıq dünyadan köçməsi, həkim deyir ki, artıq gecdir və o dünyadan köçübdür. E, bu və bir də ki, qoca näqqaşın, qoca näqqaşın qəmli e, qəmli deməli Süreyanın xatırlaması. Süreyanın xatırlaması ki, artıq yox bucứ davam edə bilməz. Gün gələcək, günəş doğacaq, qönçələr açacaq fikrim. Bu şəkildə ardıcıllığı davam etdiririk. Yəni istəsəniz qısaldıb bir 5 dənə yaza bilərsiniz ardıcıllığını. İstəsəniz bu dərəcədə ardıcıllıqları qeyd edə bilərsiniz. Daha sonra 4-cü sualımıza baxırıq. 4-cü sualda əsərdə seçdiyiniz 2 cümləyə, cümləyə bədii təsvir vasitəsi əlavə edib yazılın. 2 cümləyə baxaq. Görün əsərdə hansı cümlələrə biz bədii təsir vasitələri əlavə edib yaza bilərik? Gəlin əsərə qayıdaq. Əsərə qayıdaq. Baxın, burada deməli, burada belə bir cümlə var. Burada belə bir cümlə var. Baxın, fikir verirsiz. Bağlı karxana dərvezasına tərəf sürünməyə başladı. Baxın, bağlı donubdu, heç kəs ona kömək etmir və bağlı karxana dərvezasına tərəf sürünməyə başladı. Bağlı karxana darvasasına tərəf ilan kimi sürünməyə başladı. İlan kimi ilan kimi sürünməyə başladı. Burada nə göstərilir? Təbii ki, təşbih olacaq. Təşbih olacaq. Bir cümləmiz bu olsun. Sonra burada belə bir cümlə də var. Surəyə qarlı qış axşamında küçədə tək başlan gözləməyə başladı. Deməli, surəyə qarlı qış axşamında küçədə. Qoyağın səssiz küçədə səs siz. Ağa heç kəs yox idi çağırmaqə. İnsan da çağırır, heç kəs də köməyə gəlmir. Səssiz küçədə təkbaşına gözləməyə başladı. Bu da nə olur? Epitet olur. Səssiz küçə nə olur? Epitet. Ağa küçə səssiz küçəni də biz nə götürürük? Epitet kimi götürürük. Deməli, təşbihimiz var, epitetimiz var və istəsəniz təbii ki cümlələri özünüz digər cümlə çoxalda bilərsiniz. Kiçəyin növbəti sualımıza, növbəti sualımıza baxırıq. Növbəti sualda deyir ki: Əsərdəki hansı epizodlarda hadisələr ən gərgin, ən yüksək inkişaf nöqtəsinə çatır? Nə üçün belə düşünürsünüz? Əsərdəki hansı epizodlarda? Baxın, qayıdırıq yenə qaidərə yenə baxın bura. Baxın burada bu hissədə hadisə ən gərgin hissəyə çatır ki, baxın bu hissədəki üçüncü hissənin sonluğunda demək olar ki ən çətin bir hissiyə çatır ki, Firuz baba hammıdan tez işləmək istəyirdi və tez-tez işləyər, 2-3 pillə düşmüşdü ki, birdən onun gözləri qaralır. Qətirdə ayağı altındakı kəlbicilər yerindən oynadı və o yerə yuvarlandı, artıq işişdən keçmişdi. Bu hissədə ə, deməli hadisələr ən yüksək, deməli həddə çatır, gərgin və yüksək inkişaf nöqtəsinə çatır. Daha sonra Digər bir hissə. Digər bir hissə isə, digər bir hissə isə baxın, burdadır ki, Surəyə də babasını gözləyir, Surəyə də babasını gözləyir və baba gəlib çıxmır. Və o deməli tək qalacağını anlayır ki, küçədə tək qalacaq. Baxın, Süreyya küçədə tək qalacağını anlayır və bağıl karkana darvazasına tərəf sürünməyə başladı. Bəlkə də orada darbazanın tağı altında qartutmayan bir bıçaq tapmaq mümkün ola idi. O deməli, bu hissədə də ə, digər ə, gərgin bir vəziyyət yaranır ki, artıq Süreyya tək qalacağını anlayır, başa düşür. Bu hissələri qeyd edə bilərsiniz. Qayıdıraq təzədən məzmun üzrə işə. Baxaq görək burda növbəti sualımız nədir. Kiçik qruplarla birləşib icra etdiyiniz işlərlə bağlı qənaətlərinizi, bölüşün, gəldiyiniz nəticələri təqdimatlar əsasında müzakirə edin. Yuxarıda sizə təqdimat verdim və o təqdimat əsasında digər təqdimatlar da hazırlaya bilərsiniz. Yəni onların açınacaqlı vəziyyətlərini qeyd edə bilərsiniz. Yenə də bu o, müzakirələr sinifdə müəllimin verdiyi suallar əsasında olacaq ki, ümid eləyirəm ki, bu suallar sizin üçün heç də çətin olmayacaq çünki əsərin tamami ilə demək olar ki, Ə, tamamilə ə, çeyniyirik deyilləri belə çeyniyirik bir dərəcə udmaq qalır sizin üçün. Əsəri o dərəcədə biz ə, ayağını başından girib ayağından çıxırıq. Əsəri tamamilə mən sizin üçün əliyib verirəm. Tamamilə əsərdə hər bir nöqtəni sizə dənə-dənə çatdırıram ki, əsər tamamilə sizin beyninizdə otursun. Onun üçün belə mən bilirəm ki, kimlər ki videomuzu baxır, və onlar bu əsərin müzakirəsində heç çətinlik çəkməyəcəklər. Buna ümid edirəm. Mütləq kanalımıza abunə olmağı yaddan çıxarmayın. Kanala abunə olmayınlar, zəhmətə bir dəyər, kanalımıza abunə olun ki, zəhmətimizə dəyər verəsiniz. Mövzulardan birini, baxın, evdə iş veribdim. Mövzulardan birini seçib deyir, işləyin. Tövsiyələrdən faydalanın. 169-173-cü səhifələrdə tövsiyələr var. Yəni baxaq görək orda nə tövsiyəsidir. 169 173-də Mhm. 89-da. İnşa və est necə yazılmalıdır? Sizə bunları bildirirəm, təbii ki, bunları sizə dəfələrlə qeyd etmişəm. Yenə də sizin üçün bunları xırdalayım ki, nə demək istəyir? Rəy və təsvir xarakterli inşa ess ilə əlaqəli aşağı siniflərdə müəyyən bacarıqlarla yiyələnmisiniz və mübahisə xarakterli inşa ess üzrə tapşırıqlar yerinə yetirəcəksiniz deyir. Yenə yəni, esselər necə olur? Essni mən neçə dəfələrlə sizə demişəm. İlk öncə giriş hissəsi olur, əsas hissə olur və nəticə olur. Bular şərtdir, bunlar mütləqdir, mütləq olmalıdır və essdə əvvəlcə nəticəni əvvəl eksi itdirmək təsvirlərdə qeyri ardıcıllıq nöqsanlar sayılmır. Yəni digər hissələrə diqqət eləyirsiniz ki, mütləq girişi qoymalıyıq. Yazıya başlamamışdan əvvəl yazı haqqında özümüzdə bir hazırlıq işi, yazıya hazır olduğumuzu hiss etməliyik, məlumat yığmalıyq və daha sonra başlamalıyıq. Onlar haqqında mən yetərincə sizə məlumat vermişəm. Ona görə də bu üzrə dayanmaq istəməzdim. Qaydağım Bir də də mövzumuza. Daha sonra burada bizim növbəti sualımıza baxaq. Baba və nəvənin yaşadığı Zirdəmin necə təsəvvür edirəm mövzusunda inşay yazım. Necə təsəvvür edirəm? Çox soyuq idi onların yaşadığı yer. Çox acınacaqlı bir vəziyyətdə yaşayırdılar. Onların hər ikisinin yaşadığı deməli o, o ir çox ə, yaşadığı olar, o yer çox acınacaqlı bir vəziyyətdə idi, sulu idi, odunsuz idi. Ə, nəmişdi, ə, artıq deyir, onların canına hopuşdu, xəstəlik tapdırdılar, sürəyə yana şikəst etmişdi. Ə, o nəmişlikdən sürəyə şikəst olmuşdu, dünyaya sürəyə şikəst gəlməmişdi. Ə, daha sonra onların deməli ayağı, göz sürəyə yana ayağı tutulsa da bir çörək pulu üçün ə, o işləməyə yenə də məcbur o, olur. Bu olur. Bu zirzəmədə işıq yoxdu, istilik yoxdu, yorğan döşək nəmdi. Həsir üstündə yerdə yenə yəni bir hündürlük də yoxdu, yerdə, həsir üstündə deməli yorğan döşək təbii ki, nəmişlikdi. Sınıq lampa işığında həm işıqlanırlar, həm qızınırlar donadona -dona yatırlar soyuqdan ayır ona yatmaq demək olarsa baba da demək olar ki bax bu odun olmamağın qurbanı olur tez-tez işləyir ki axşam evinə sürəyanı qızdırmaq üçün odun aparsın və görürsüz ki başında da belə bir hadisə gəlir və o odunu da gətirə bilmir. Təbii ki onların yaşadığı zərzəmini zərzəmi çox insanlıq halına uyğun deyil də insanın hər bir insan, insanların yaşaya biləcəyi bir yer deyil də. Ona görə də e, deməli bu yeri yaşayış yeri kimi adlandırmaq olmaz. Yəni onların heyvanların belə sığınacaqda sığınacağı bir yer kimi, onlar da ora sığınmış və insan həyatından uzaq, insanlıqdan uzaq bir şəkildə yaşayırdılar onlar. Bunlar yəni insanlıqdan uzaq düşmüşdülər, insan həyatından uzaq düşmüş bir şəkildə yaşayırdılar. Əslində Firuz Qocanın günahı nə idi? Süreyə niyə uşaq ikən, göncəy ikən soldu kimi suallar müəllim sinifi də sizə verə bilər. Təbii ki, bunların hər birinin bünövrəsində, deməli, onların yaşadığı zirdəmin də rolu var. Onların deməli, Qoca Firuzun əslində günahı yox idi. Qoca Firuzun bir günahı olmur. Sadəcə olaraq əm qoca firuz yaşlından ağır yüklərin altına girir. Qoca firuz həyatın qurbanı olur, qoca firuz yaşalının həyat yaşamının qurbanı olur, mübarizənin qurbanı olur və həyatda uşaq ikən niyə deyək ki sürəyə bu dünyadan köçür, köçməli idi, amma əslində müəllif onun ana atasından birini sağ saxlamış olsaydı, onlardan biri həyatda olmuş olsaydı, təbii ki, əsər tamamilə başqacür olardı. Onlarda başqacür olardı. Əslində yazdığım suallara ə, deməli ə sondan 2001 cavab verir, Nəqaşın sözlərilə, Nəqaşın sözlərinin əslində bir Nikbin cavab verir ki, yox bucức davam edə bilməz. Gün gələcək, günəş doğacaq, qönçələr açılacaqdır. Görürsüz Nikbin bir cavabla bitir. Bütün bunların hamısının ə, yəni ə, o zirzəminin rolu böyükdür. Onların, yəni yaşadıkları yer ə, bir az isti olsaydı, odunları olsaydı, canları qızsaydı səhər ə, işləmək dalıcan gələndə bir az gücləri olardı də qüvvələri onlarda artıq onlar gücdən qüvvədən düşmüş, yoxsuz, soyuq yerdən durub yenidən işləməyə başlaydılar. Artıq insanlıq halına çıxmış şəkildə düşüblər ona görə. Gəlin görək B nə deyir bizə. B də deyir sürəyan təlimdə hansı düşüncələr yaratdı? Bunu necə yaza bilərik biz? Yaza bilərik əslində ki, belə bir düşüncələrimizi belə bir esse istədiyi üçün bizdən esse şəklində istədiyinə görə müqeyd edə bilərik ki, hekayənin sujet xətti əslində dramatik tərzdə inkişaf edir. Gecələr soyuq, əziz zəmidə titreyən nəvəsinin gözlərinə baxa bilmir Firuz baba. Deməli, odun almaq ümidi ilə çox ağır işə əl atır, lakin bədəninin gücü çatmır. Beləcə anbarda canəvəsindən xəbərsiz vəfat edir. Nəvə də yeganə dayağı baba babadan əli üzülür, çətin həyatda ona əl tutacaq, dayaq olacaq kimsəsi olmur. Babasından əslində ilk öncə Surəyyə inciyir, küçür ki, niyə babası gəlmir. Sonra o babasından əlini üzür və çətin həyatda ona əl tutacaq, dayaq duracaq kimsəsi olmur. O soyuqda babasını gözləyə, gözləyə donaraq ölür bunaraq ölür bu da ə, təbii ki həyatda ə, deməli onların timsalında cəmiyyətdəki qeyri-bərabərliyi, haqsızlığı, insanların həyatındakı ə, həyatına gətirdiyi çətinlikləri ə, təbii ki müəllif onların hər ikisinin timsalında bizə çatdırır. Bu şəkildə ə, qeydlərinizi apara bilərsiniz və bu şəkildə essənizi yaza bilərsiniz. İstəyən öz fikirləri ilə yenə də esseni genişləndirə bilər. Bu qədər. Ümidvaram ki deməli məzmun üzrə iş sizin üçün faydalı oldu, faydalanabildiniz. Videomuzu bəyənməyi və videomuzu bəyənməyi və deməli paylaşmağı yaddan çıxarmayın. Növbəti videoda görüşərik. Növbəti videomuz yəqin ki təhlil üzrə iş olacaq. Sağ olun, görüşənədək.